videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Buzluq yüksekliği ve diğer arazilerde elde edilen nailiyyatlar ermeni tarafını vadar edir ki, Azerbaycanla imzalanmış üç tarafı beyanatın bendlerine qeyri-şartsız əməl etsin. Diğer taraftan da ermeni silahlılarının arazilerimizden çıxarılması mütləq suretdə məhz son qisas əməliyyatından sonra daha da suretlenecek. Artık geçmiş Ağdərə, Sərsəng, Vəng, Ağdaban, Çayqovuşan ve Ömer aşırımı istiqamətində təminat yolları da daxil olmaqla əsas ərazilərdə mütləq bir üstünlüyümüz mövcuddur. Bunu Teleqraf.com-a hərbi ekspert Ədalət Verdiyev deyib. O qeyd edib ki, Rus sülməramlılarının da Azərbaycan əskərinə ordumuza qarşı münasibətində müsbət dəyişikliklər müşahidə edilir. Eyni zamanda aşağı yüksəkliklərdə yerləşən erməni qoşunlarının həmin ərazilərdə uzun müddət tab gətirəcəyi real deyil. Yaxın günlərdə, xüsusilə də Laçın şəhərində Azərbaycan bayrağının sancılmasından sonra ordumuzun erməni təxribatlarına daha ciddi cavab verəcəyi də gözlənildi. Hərbi ekspert Laçın şəhəri, Zabux və Sus kəndindən çıxarılması nəzərdə tutulan ermənilərin növbəti dəfə xarakterli fikirlərə də münasibət bildirib. Stop. Bu cür sərsən bəyanatlar səslənə bilər. 44 günlük müharibədən öncə də onlar bir çox dırnaqarası bəyanatlar səsləndirib. Amma nəticə odur ki, 1994-cü ildən bu yana Azərbaycan ordusu yalnız irəliyə doğru adımlar atır. Nəticə etibarilə biz Ermənistanın yalnız təxribatlarına deyil, təxribat xarakterli bəyanatlarını da müharibə elan etmək üçün formal səbəb kimi qəbul edib onlara cavab zərbələri endirə bilərik. Ona görə də dırnaqarası bəyanatların özü belə təxribat xarakteri daşıyırsa, biz buna mütləq ərazidə cavab verməliyik. Bunun da belə olacağına heç bir şübhə ola bilməz. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.